cib müharibə meydanlarında yaranmış, püxtələşmiş, daha sonra isə adi həyata uyğunlaşaraq dünyanın hər bir tərəfində milyonların həyat tərzini dəyişdirmiş bir markadır. Və əlbəttə ki, bu markanın ən məşhur nümayəndəsi məhz Jeep Wrangler'dir. Əslində, mənim üçün bu model barədə danışmaq olduqca asandır, çünki 10 ilə yaxın Jeep Wrangler sahibi olmuşam. Ötən əsrin 30-cu illərində Amerika avtomobil istehsalatı necə deyərlər, xod gedirdi. General Motors, Ford və Chrysler kimi artıq özünü tutmuş konsernlər bir-birinə sürətli, dəbdəbəli avtomobillərlə yenicə böhrandan çıxmış və pul kisələrini doldurmuş müştəriləri öz satış salonlarına cəlb etməyə çalışırdılar. Lakin elə bu zaman Avropada 2-ci Dünya müharibəsi yetişirdi və uzaq görən Amerika rəhbərliyi bu müharibədən kənarda qalmağın mümkün olmadığını gözəl anlayırdı. Beləliklə, hökumət istehsalçılara hərbi avtomobil yaratmağı tapşırdı, müsabiqə və tender elan etdi. Çoxsaylı sınaq və baxışlardan sonra gələcəkdə əfsanəyə dönəcək Willys qalib gəldi. Bu avtomobil dözümlü, keçimli, etibarlı və texniki xidmətdən olduqca sadə idi. O, həm əskərləri daşıya bilərdi, həm də yüngül topları yedəyinə alaraq operativ olaraq atəş mövqeyinə çatdıra bilirdi. Müharibənin odlu yollarını keçəndən sonra o mülki geyim geyinərək General Purpose, yəni çox funksiyalı avtomobil oldu. Sonralar isə müəlliflik hüquqları ətrafında yaranan mübahisələrdən sonra bu sözlərin ilk hərfləri GP-dən Jeep brendi yarandı və yeni avtomobillər erasının təməlini qoydu. I wanna see what I might have been, what I've felt, what I've known. Never shine through what I've shown, never free, never me. So I dubbed the Unforgiven. Bugünün reallığı belədir ki, bütün hündür klirensli və universal kuzovlu avtomobillərə Jeep deyirlər. Əslində, bunu anlamaq çətin deyil. Çünki Jeep sözün əsl mənasında bəşəriyyətin tarixində iz bıraxmış, azadlıq və macaranın simvoluna çevrilmiş bir submədəniyyət təmsilçisidir. Başqaları ona bənzəmək istəyirlər. Bu da təbiidir. Bugün OV avtomobili rolunda tam yeni Jeep Wrangler Rubicon çıxış edir. Bəlkə də Jeep Wrangler deyəndə hamı ilk növbədə yüksək keçim qabiliyyəti, mobillik və dözümlülük anlayışlarını xəyalına gətirir. Amma bunlar öz yerində, axı Rubicon həm də gözəl dizayna malikdir. Onun elə bir baxışı ətrafdakı xanımları valeh edir. Hər halda amerikanlar buna əmindirlər. Və təkcə onlar yox, artıq bu modelin bizdə də yetərincə pərəstişkərləri var. Jeep Wrangler Rubicon Amerikanın Popular Avtomobil jurnalının araşdırmaları əsasında 10 illiyin ən uğurlu off-road avtomobili titulunu qazanıb. Avtomobilin eksteriyeri brutal, hərb sayağı və etibarlı görünür. Bamper və ayaqaltılar kuzov rənginə boyanılıb, bu da Rubicon'u daha zəngin göstərir. Avtomobilin salonunda fəxrlə 1941 rəqəmi yazılsa da, bu məkan tamamilə müasir və yüksək komfortlu yeniliklərdən aşıb daşır. Sürücü oturacaqlarının 4 istiqamətdə tənzimlənməsi standart komplektasiyaya daxildir. Yeni Rubicon 8 düyümlü subwoofer və 7 səs gücləndirici ilə aləmə səs salan Audi sistemlə təchiz olunur. Bu təchizata hətta Peak radiosu da daxildir. Qapıların mərkəzi və distansion kilidi, pəncərlərin tam elektro paketi artıq adi haldır. Bundan əlavə, Rubicon əsl səyahət avtomobili kimi kompas və termometrlə də təchiz olunub. Test olunan avtomobil 4 qapılı versiya Wrangler Unlimited 2.8 CRD modelidir. Avtomobil 4 silindirli dizel mühərriki ilə hərəkətə gəlir. Onun 200 at gücü var. 280 at güclü 6 silindirli motoru da seçmək olar. Bu motor bizə Grand Cherokee modelindən tanışdır. Kaliforniyada bir yer var, ora Rubicon Trail deyirlər, yəni Rubicon yolu. Bura off-road ekstremi sevən insanların sevimli məkanıdır. Həm də bir çox istehsalçılar yüksək keçimli modellərini burada sınaqdan çıxarırlar. İri daşlarla dolu olan dar cığır dağların arasından Loon Lake gölünə qədər gedir. Bütün başqa avtomobillər yarı yoldan geriyə dönə bilərlər, lakin Rubicon bu sınağa adına layiq olaraq hazırdır. Jeep Wrangler Rubicon arxa və ön diferensialların bloklaşması funksiyası ilə təchiz olunub. Bu da onu əsl yolsuzluq qənimidir. Yəni başqa SUV-lərin batıb qaldığı yerdən Jeep Wrangler zarafat yana keçir. Bir faktı da qeyd etmək lazımdır. 5 qapılı versiyada manevrlik və idarələnmədə kiçik qardaşdan geri qalmır. Yeni Jeep Wrangler Rubicon ilə maraqlananlar rəsmi dealer Auto Azərbaycan şirkətinə müraciət edə bilərlər. Unforgiven.